Bismillahirrahmanirrahim. Hamıya salam, əziz dostlar. Xoş gördük. Bugünkü bizim bəhsimiz rəqs haqqında. Rəqsin hökmləri barəsində olacaq. Yəni, buradan başlayacaq, sonra başqa mövzuda keçirəcəyik. Mən istərdim birinci kitabdan oxuyaq, ondan sonra müstəhidlərin bu barədə fikirlərini qeyd edək. Ümumiyyətlə, rəqs mövzusu, rəqs etmək haram olması mütləq şəkildə deyil. Yəni, burada alimlər arasında fikir ayrılığı var. Mütləq şəkildə İslamda rəqsin haram olması belə bir şey de deyilmir. Belə bir şeyde rast gəlmək olmur ki, rəqs mütləq şəkildə haramdır. Qeyd olunur ki, rəqs nədir? Rəqs oynamaqla bədənə verilən hərəkətdir. Təbii ki, bunu bilirik, amma bunu nəyə görə gətirir? Bunu başqa bir şeylə ayırd etmək üçün. Deməli, rəqs nədir? Oynamaqla bədənə verilən hərəkətdir. Buna əsasən, oynamaqla olmazsa, məsələn, bədən hərəkəti müxtəlif olur, amma oynamaqla olmur. Misal üçün, idmanda kata hərəkətləri kimi. İdmanda məsələn kata hərəkətləri kimi məqsədli və hədəfli olaraq bədənə verilən hərəkət rəqs etmək deyil. Və yaxud da indi başqa müxtəlif idman növləri var ki, orada müxtəlif hərəkət edirlər və təbii ki, o hərəkətdə nəyə görədir? Məşqi məsələn öyrənmək üçün, idmanı öyrənmək üçün, misal üçün burada da qeyd etdik, kata hərəkətlər kimi orada bir hərəkət var, amma o hərəkət burada yuxarıda dediyimiz bədənə verilən hərəkət rəqsin növündən olan hərəkət deyil. Niyə? Çünki rəqsdə budur ki, oynamaqla sən bu hərəkət edirsən. Amma bu idmanda belə bir şey yoxdur. Məqsədli və hədəfli olaraq bədənə verilən hərəkət rəqs etmək sayılmır. Həmçinin gimnastik hərəkətlər kimi, yaxud da yüngül atletikalar kimi. Baxmayaraq ki, nəzmli sürətdə bədənə verilən hərəkətlə olur, bunlar rəqs sayılmır. Deməli, rəqsi yaradan bədən hərəkəti ilə oynamaqdır. Əsas burada o hərəkət edirsən ki, orada məqsəd yəni oynamaqdır. Deməli, bu rəqsin tərifi. Ona görə də rəqsin tərifi ilə düzgün bilməliyik ki, digər şeylərə aid edə bilər. Yoxsa, məsələn, rəqsin tərifinə bəzən səhv anlaşa bilər. Misal üçün, ola bilər deyə, insan da biri rəqsin tərifini səhv başa düşə bilər. Deyə bilər ki, aha, bədənə hərəkətdirsə, bədənə hərəkət verməkdir. Deməli, bu idmanda da bu var, idman da haramdır. Yox, bu belə deyil. Rəqsin tərifi oynamaqla bədənə hərəkət verməkdir. Qeyd olunur ki, hər rəqs haram deyil. Yəni, mütləq şəkildə hər rəqsi haram deyil, belə deyil. Bəs hansı rəqs haramdır? Eyni ilə, qina. Ümumiyyətlə, bu ləhv sözü hər yerə keçərlidir. Ləhv sözü təkcə musiqiyə, qinaya aid olan bir şey deyil. Hər bir ləhv harada baş verirsə versin. İstər musiqidə, istər qinada, istər nə bilim, rəqsdə fərq eləmir. Ona görə qeyd olunur ki, hər rəqs haram deyil. Hansı rəqs haramdır? Ləhv məzhəri olan rəqslər haramdır. O rəqslər ki, ləhvdir. Ləhv nəsi? Yəni, o ləhv ki, insanı Allahın yolundan döndərir, haqdan döndərir bu. Əlbəttə, bunu qeyd edək ki, Ayətullah Xamneynin kitabında, istiftatda, rəqs barəsində istiftat kitabda var, yəni sual-cavab. Orada rəqs barəsində sual verildikdə qeyd edir ki, əgər kişinin, məsələn, kişi ilə rəqs etməsi olar, yoxsa yox, qeyd edir ki, əgər şəhvəti təhrik edən bir şey olmasa, olar. Yəni, insanı harama, istər şəhvət olsun, istər başqa bir şeyə, yəni müxtəlif ola bilərdir. İnsanı ümumiyyətlə haramı mürtəkib edən bir şey olmazsa, onun problemi yoxdur. Amma bu istiftatın deyildi, amma sonradan fikri, yeni kitabında fikri risaləsində isə fətvası fərqlidir və yeni kitabında yadısası biz keçmişdik. Yeni kitabdırsa, deməli, yeni kitabla köhnə kitabın fətva fərqlənirsə, yeni kitab hansıdırsa o qüvvədə olacaq. Amma qeyd olunur ki, kişinin rəqs etməsi vacib etkid əsasən elə haramdır. Yəni, burada artıq ümumiyyətlə rəqsdirsə, ləv olur, olmasın fərq eləmir. Vacib etkədə sizin kişinin oynaması haramdır. Bəs qadın üçün rəqs et. Ümumiyyətlə, kişinin qadınla rəqs etməsi mütləq şəkildə haramdır.
Yəni belə bir şey yoxdur ki, kimsə desin ki, kişinin naməhrəm qadınla rəqs etməsi ləhvli olmazsa halallı yox. Elə mütləq şəkildə aramda naməhrəm qarşısında oynaya bilməz, rəqs edə bilməz. Və onun üçün qeyd olunur ki, qadının bəs qadınla rəqs etməsi, qadın üçün rəqs etməsinə isi gəldikdirsə, ləhv nümunəsi aid edilərsə işqallıdır. Orada ləhv varsa, insanı azdırırsa haramdır, işi problemlidir və vacib ki, əslən tərk edilsin. Başqa halda da, əgər şəhvətamiz başqa fəsadlara səbəb olarsa, haram musiqilərlə yanaşı naməhrəm olan yerdə olarsa haramdır. Bu hökm toy mərasimləri ilə digər mərasimlər arasında heç bir fərqi yoxdur. İstəyir toy mərasimi olsun, ad gün mərasimi olsun, fərqi yoxdur. Rəqs məclislərində iştirak etmək, onları təsdiqləmək və başqa bir harama... Demək, aydın oldu ki, qadının qadınla oynamasını isə gəldikdə, əgər harama fəsada səbəb olarsa, haram musiqilər yanaşı olarsa və naməhrəmlər qadınları görərsə, oynayarkən haramdır. Əks halda bunlar olmasa, haram deyil. Kişidə isə qeyd olunur ki, vacib etməsən elə kişidə fərq eləmir, haram sayılır. Və rəqs məclislərində iştirak etmək olar, yaxşı, mən oynamıram, məsələn, kişilər oynayır, mən oynamıram, mən rəqs etmirəm. Haramdır bu, iştirak edə bilərəm. Cavab budur ki, əgər onları təsdiqləmək və başqa bir harama səbəb olarsa, sənə nə isə vadir edərsə, harama səbəb edərsə, icazə deyil, əks halda da problemsizdir, işqalı yoxdur. Amma yox, mən burada oturdum, isə onların rəqs etməsini mən təsdiqləmək bir şey yoxdur. İndi burada adamdan adama fərq ola bilər. Misal üçün, təsəvvür edək ki, bir İslam alimi, əlbəttə, məsələn, İslam alimi gedir, oturur, kişilər oynayır, bu oynamır. Bunun orada iştirak etməsi, təbii ki, o rəqsi təsdiq etmək sayılacaq. Niyə? Çünki kənardan baxacaq ki, deməli, bu alim, əgər burada iştirak edirsə, haram deyil də iştirak edib. Haram olmadığına görə iştirak edib, yoxsa alim isə haramdan çəkinməli. Yəni, belə bir fikir yarana bilər onlarda. Amma, məsələn, ola bilsə, sıravi bir insandır, yəni sıravi də məqsəd bu ki, alim deyil. Heç bunu, məsələn, dindar kimi, lap dindar kimi tanıyırlar. Lap heç tanımasın, fərq eləmir. Yəni, bunu çox da fikirlər buna yönəlmir. Cəmaatı diqqəti onda deyil. Adı bir insandır, gedir orada iştirak edir, amma kimsə orada rəqs edir, kişilər məsələn o ad gün, toy rəqs edir, bu heç sinirləmir. Oturub sadəcə olaraq. Bunun üçün, məsələn, bu iştirak etməsində deməzlər ki, bu rəqsi təsdiqləyir. Ona görə bu rəqsi təsdiqləmək, bu haramı təsdiqləmək insanlar insana dəyişə bilər. Bu, Ayətullah Xamneyinin fətvası idi. İndi isə biz gələk başqa müstəhidlərin fətvasına. Yenə deyirəm, istiqdatda əvvəllər başqa cür idi, sonradan fətvası dəyişilib. Deməli, bəzi fəqihlər, bəzi müstəhidlər mütləq şəkildə rəqs haram verirlər. İstəyir, fəsada səbəb olsun, olmasın. Necə ki, Ayətullah xanım deyir, məsələn, kişilərdə etiyyat vacibəsi mütləq şəkildə haramdır. Kişilərin kişilərlə oynaması, hətta mütləq şəkildə haramdır. Necə? Bəzilərdə deyilək ki, mütləq şəkildə haramdır. Kişilərin kişilərlə oynaması da mütləq şəkildə haramdır. Qadınların qadınlarla da oynaması haramdır. Belə deyənlər də var. Misal üçün, Şeyx Nasir Məkarım Şirazi bunu qeyd edir. Və sonra və s. bəzilərdə etiyyat vacib əsasən, məsələn, mütləq şəkildə qeyd edilməsəm, Seyid Əli Sistani mütləq şəkildə deyir, haramdır. Və s. başqa müstəhidlər də var, etiyyat yoxdur, əsas bizim tanıdığımız müstəhid olsa kifayət edir. Amma bunun müqabilində bəzi alimlər mütləq şəkildə haram demir. Məsələn, Səid Əl-Həkim adlı, Məhəmməd Səid Əl-Həkim adlı alim var, o da müstəhidlərdəndir. O, deməli, özünün istidlali bəhsində, istidlal, yəni argument dəlillərlə, şəri hökmləri ortaya qoymaqla, dəlillər vasitəsini ortaya qoyaraq belə bir kitablar olurdu alimlərdə fiqh istidlali deyərlər. Yəni, əsaslı fiqh, argumentləşmiş bir qayda şəri hökmlər, argumentasiya edilmiş, argumentləşmiş və s. necə indi ad müxtəlif ad demək olar. Qeyd edib ki, demək, Səid Əl-Həkim qeyd edir ki, haram deyil. Kişinin kişinlə oynaması, qadının qadının oynaması haram deyil. O zaman haram olacaq ki, harama səbəb olsun. Məsələn, ləhv olsun.
Bu haramı özündə ehtiva edən şeylər olarsa haramdır. Amma gəlib burada mütləq şəkildə haram demək, onun nəzərinə əsasən mütləq şəkildə haram deyil. Ona görə belə qeyd edir ki, bi'adəmi təhrimi rəqs, yəni rəqsin haram olmaması, illa ki, əgər orada harama aid olan şeylər olsa. Məsələn, tutaq ki, elə məclisdir ki, düzdür, məsələn, kişinin oynaması problem yoxdur. Amma onlar elə məclisdə oynuyor ki, orada, məsələn, içki var, içki olan yerdə iştirak etmək olmaz. Və yaxud da orada, məsələn, haram qina ilə, məsələn, oynayırlar. Və s. bu kimi şeylər olsa haram olacaq. Sonra digər başqa bir alimlər, Seyid Xoidi, Cavad Təbrizidi, sonra ki, onlar da deməli qeyd edirlər ki, onlar deyirlər ki, haram deyil. Əgər haram işlər olmasa dediyimiz o yuxarıdakı kimi, yəni qina altında olmazsa o rəqs və yaxud da içki olmazsa o məclisdə, onda haram deyil. Onlar olsa haram olacaq. Yəni, və həmsində başqa alimlər də qeyd edirlər ki, xülasə, mən də artıq burada geniş girmək istəmirəm. Sadəcə bunlar, onlar qeyd edirlər ki, kişilər qadınların qarşısında və yaxud da qadınlar kişilərin qarşısında oynaya bilməz, amma kişinin kişi ilə oynaması və yaxud da qadının qadından oynaması, bu dediyimiz adını çəkdiyimiz alimlər, onlar qeyd edirlər ki, mütləq şəkildə biz haram deyə bilmərik. Belə bir dəlil yoxdur, mütləq şəkildə haram deyək. O halda haram olacaq ki, əgər orada harama səbəb olan şeylər olsa. Yəni, bax, gördüyümüz kimi, heç bir alim, ümumi şəkildə bütün alimlər haram desin, belə bir şey yoxdur. Bu məsələ içtihadi bir məsələdir. Hərə öz müstəyidinə müraciət edəcək bu məsələdə. Bu da belə qısa şəkildə elə bu rəqs haqqında danışdıq. Yəni, bu qədər kifayət edilər. Növbəti bəhsimiz zalıma kömək etmək. Zalıma kömək etmək müəyyən qədər bəzi bəhslərdə qismən işarə etmişdik. Deyəsən, səhv etmirəmsə, hakimə rüşvət vermək bu barədə deyəsən, bəhs orada elə qismən işarə etmişdi. Amma burada biraz geniş bəhs eləyəcəyik. Zalıma kömək etmək məsələsi də bu günləri düşünürəm aktual bir mövzulardandır. Zalıma kömək etmək nə? Yəni, zalımın zülmünə kömək etmək. Ürfdə zalıma kömək etmək sayılan hər hansı bir iş haramdır. Bəli, ola bilər ki, ürfdə bəzi işlər zalıma kömək etmək deyil. Yəni, bu da, mən bunu dəfələrlə demişəm, bir daha deyirəm, İslam şəriəti bir çox məsələləri ürfə tapışırır. Yəni, nümunələri ürfə tapışırır. Fəqihlər hökum verirlər. Fəqihlər hökum verirlər, o hökumun nümunələrini artıq cəmaat təyin etməlidir. Əlbəttə, normal bir cəmiyyətdə, yəni ağlı yerində olan normal bir cəmiyyət təyin etməlidir. Misal olaraq, məsələn bir misal deyək, balıq haramdır yoxsa yox? Fəqin işi nədir? Fəqin işi budur ki, o balıq haramdır ki, o balığın haramdır ki, onun pulçuğu yoxdur. Amma pulçuğu olarsa haram deyil. İndi fəqih bir-bir gedib balıqları baxıb, nəzərdən keçirib, deməyəcək ki, filan balıq, məsələn, asatrin haramdır, haram deyil və yaxud da digəri, yəni bunu qızıl balıq haramdır yoxsa bunu o deməyəcək. O artıq ürfün məsələsi, nümunəni təyin etmək ürfə aiddir. Ona görə də bax, bir çox məsələ də belədir. Qeyd olunur ki, ürfdə zalıma kömək etmək sayılan iş haramdır. Artıq onu ürflə təyin eləyəcəksən. Əlbəttə, istisnası var. Həmişə demişik, bir daha deyir, istisnası var, elə şey var ki, fəqiqə deyir ki, bunun nümunəsi də budur, bir dənə nümunəsi var və bu nümunədən xaric deyil, o heç. İstəyə birbaşa kömək etmək olsun, yəni sən zalıma burada birbaşa kömək edə bilərsən, birbaşa onun insanlara zülm etməkdə kömək edə bilərsən. Məsələn, zalım bir şəxsə, bəli, istəyə birbaşa kömək olsun, məsələn, zalım olan bir şəxs, zalım başqa bir şəxsə şallaq vurur. Bu da təbii ki, haqsız olaraq ona şallaq vurur. Bu da şallağı onun əlinə verməklə ona kömək edir. Ona bir, məsələn, şallaq təşkil edir ki, ona istifadə etsin, kömək eləsin zülm etməkdə. Yaxud da məzlumu tutub saxlayır ki, zalim onu vursun. Zalim bir şəxs düşür onu dalınca və yaxud axtarışa verir. Məzlumdur, günahı yoxdur onun. Bu da gedir onu axtarı verir zalıma ki, onu vursun, öldürsün və s.
Bu zalıma birbaşa kömək etmək sayılır. Birbaşa onun arzularını, hədəflərini yerinə yetirdim. Və yaxud da başqa cür də ola bilər zalıma kömək etmək vasitə ilə. Necə vasitə ilə? Məsələn, zalım zülm edərkən susayır və bu ona su verir ki, susuzluğu yatsın və zülmə davam etdirsin. Bu birbaşa gedib onu gətirib, demir ki, gəl buna zülm elə. Zalim, məsələn, susuzluyur, o ona su verir ki, zülmə davam etsin. Artıq bu vasitədir. Bir vasitə ilə, su vasitəsi ilə, məsələn, kömək eləyir ona, məzlum, məsələn, vursun. Zalıma köməklik göstərməyin bugünkü və yayılmış nümunələrindən biri müsəlmanların qətlinə edilən təbliğatlar kimi təbliğat vasitəsilə kömək etmək sayılır, kömək etməkdir. Yaxud da bir şəxs terror fikrinə düşür, başqası ona yol göstərir. Bu da zalıma kömək etmək sayılır ki, düşünürəm, elə kitabda deyildiyi kimi yayılmış və ən böyük nümunəsi elə bu hesab olunur. Həmsinin, məsələn, İmam Hüseyn, Həzrət İmam Hüseyn əleyhissalamın qətlinin caiz olmasına verilən fətva kimi ki, tarixdə Şureyh Qazinin deyirlər, o fətva vermişdi. Zülmün qarşısını bir qrup almaq istəsə, başqası zalımı haqq qazandırsa, bunların hamısı zülmə kömək etmək sayılır. Deməli, İmam Hüseyn əleyhissalamın qətlinin caiz olmasına verilən fətva kimi zülmün qarşısını bir qrup almaq istəsə, başqası zalımı haqq qazandırır ki, düz eləyir, məsələn, İmam Hüseynin qətlinə verilən fətva düzdür, dəstəkləyir, bu da təbii ki, zülm etmək, kömək etmək sayılır. Zalıma kömək etməyin haram olması nədir, meyar nədir? Zalıma kömək etmək haramdır, yəni nə? Yəni, o zülmün zalım hakim və zalım müdürün zülmü kimi ictimai mühitdə, iş mühitində, yaxud da ərin arvada, qardaşın qardaşa, yaxud da qardaşın bazı etdiyi zülm kimi ailə mühitində olmalı arasında heç bir fərq yoxdur. Ola bilər, sən bir hakimə kömək eləyirsən zülmündə, ola bilsin, sən bir müdürə kömək eləyirsən, istəyirəməsən zülm eləyirsən, ya da ailə məsələsində ola bilər. Bir qardaşa kömək eləyirsən ki, bu qardaş getsin öz qardaşına zülm etsin və yaxud da bu qardaş getsin, məsələn, batısına zülm etsin və yaxud da, məsələn, bu kişi, bu ər arvadına zülm etsin, sən başlayacaq bunlara kömək etməyə. Yəni, bu ailə məsələsində də ola bilər, bu hakimiyyət məsələsində də ola bilər və yaxud da bu müdürlüyyət məsələsində də ola bilər. Növbəti bir məsələ var ki, zalıma zülmünə aid olmayan işdə kömək etmək. Bax, diqqət edin, zalıma zülmünə aid olmayan işdə kömək etmək. Sən ona kömək edirsən, amma onu zülmünə görə kömək etmirsən. Məsələn, başqa bir şey kömək edə bilərsən. Zülmünə vasitə olmursan, zülm etməyə vasitə olmursan. Deməli, qeyd olunur ki, məlum olduğu kimi birinci qismdə dediyimiz zalımda məqsəd hər bir zalımda və mütləq şəkildə nəzərdə tutulur. Zalım yəni nə? Bütün zalım. Alət çərçivəsində zalım ola bilər. Yəni, hər bir insan zalım ola bilər. Hər bir insan ailəsinə zülm etməklə zalım ola bilər. Hər bir insan övladını, məsələn, haqsız yerə döyməklə zalım ola bilər. Amma bu qismdəki zalımda məqsədimiz xüsusi mənadır. Bu, ümumi mənadadır. Bir də var ki, bizim xüsusi mənada dediyimiz zalım. Çünki əgər bu qismdəki hökmü də hər bir zalıma aid etsək, onda yaşayış nizamı pozulur. Çünki hər bir şəxsin ömründə bir dəfə də olsa zülm etməsi mümkün. Ona görə hamıya zalım deyə. Zalımdır. Amma bu yaşayış pozulur. Nə mənada? Hamıya insan, məsələn, bir dəfə zülm eləyə bilər. Amma bizim dediyimiz məqsəd o ümumi şəkildə zülm etməkdən söhbət getmir. Xüsusi bir mənada zülmdür ki, yəni xüsusi olaraq artıq ona zalım adı ona oturur. Artıq o insanlar cəmiyyət içərisində elə o zalımdır, mütləq şəkildə zalımdan hesab olunur. Buna əsasən deyəcəyimiz zalımdır məqsəd o şəxslərdir ki, gözəl bir sözdür bu, peşəsi zülmdür. Ola bilər mən kiməsə zülm eləyim? Amma mənim peşəm zülm etmək deyil. Yəni, insanam. Hirsləndim, əsəbləşdim, kinim qaldı, kimisə zülm etdim. Və yaxud da başqa insanlar bu cürdə ola bilər. İnsan yəni, günahdan sığortalanmayıb. Lakin bu demək deyil, biz peşə olaraq özümüzə zalım deyə bilərik. Bizim peşəmiz zalım deyil.
Bizim deyəcəyimiz zalıma kömək etmək, adətən bəhsimiz bu yerdədir ki, peşəsiz zülüm və ədalətsiz iş görməkdir. Zalim hakimlər, onların işçiləri kimi, yaxud da oğru və quldurlar. Quldurun işi nədir? Zülm etmək, onun peşəsi odur. Oğrun işi nədir? Zülm etmək, onun peşəsi budur. Cəmaatın malını oğruyur, qarət eləyir və cəmaata zülm eləyir. Yəni, şərt deyir ki, vurmaqla zülm eləyəsin. Vurmaqla olmur, kiminsə ziyan, zərər yetirmək deyilə zülmü salir. Bəli, ona görə də bir daha bunu qeyd eləyək. Məlum olduğu kimi birinci qismdə dediyimiz zalimdən məqsəd hər bir zalimdir. Bəli, yuxarıda ki, biz qeyd etdik, biz deyirik ki, hər bir zalim nəzərdə tutulur. Hətta ailə üzvlərində də dedik, qardaşı, məsələn, qardaşını vurması, amma o xüsusi mənada zalim deyil. O da olmaz, o heç. Məqsədimiz burada o demək deyil ki, bu insandır, bu peşəsiz zalimlik deyil, mən ona kömək edə bilərəm. Yox, kömək eləməkdən söhbət getmir, sadəcə bunlara aid etmək lazımdır ki, bizim adətən bəhsimiz daha çox yayılan olan şey xüsusi mənada zalim nəzərdə tutulur. Amma bu qismdəki zalim məqsədim xüsusi mənadadır. Çünki əgər bu qismdəki hökmdə hər bir zalıma aid etsək, onda yaşayış nizamı pozular. Sonra, çünki hər bir şəxsin ömründə bir dəfə də zülm etməsi mümkündür. Buna əsasən deyəcəyimiz zalimdə məqsəd onların peşəsi olan zülmdür və s. Burada haram köməkdə məqsəd birbaşa yaxud da vasitə ilə onlara belə bir kömək olsun ki, məsələn, onlar cəmiyyətdən müəyyən ad qazansınlar və işləri haqlı sayılsın. Yəni, xüsusi mənə də zalim bir qrupdur, onlar cəmiyyətdə insanlara zülm edir və elə bir ad qazanıblar ki, sanki bunlar haqq tərəfdarıdırlar. Haqsızdırlar, insanlara zülm edirik, özlərini haqlı göstərmək istəyir, don geyindirirlər də özlərinə. Sən də gəlib onlara kömək edirsən. Həmsinin təhlükəsizlik xəbərlərini çatdırmaq da onlara kömək göstərmək hesab olunur. Ha, belə maddi kömək göstərməkdir onlara kömək etməkdir. Sən onlar maddi kömək eləyirsən, onlar da o maddi köməklə cəmaata məsələn zülm eləyir, nəsə alırlar, hər hansı bir şey alırlar, onun vasitəsilə cəmaata zülm eləyir. Yaxud da onların qüdrətlərinin genişlənməsinə səbəb olursan sən, həmkarlıq edirsən, həmkarlıq etməyin özü də bu zülmdür. Bu köməklər zalimin zülmünə birbaşa kömək etmək olmasa da, amma bu vasitəni zülm etməkdir. Çünki mümkündür bunlar həmişə zülm etsinlər və ya heç zülm etməsinlər. Bununla belə mümkündür ki, bu köməklər zalimin qüdrətinin genişlənməsinə səbəb olsun və onun zülmü üçün münasib şərait yaransın. Bu qəbildən olan köməklər də haramdır. Yəni, bir qrup insanlardır. Sən bilirsən ki, buna bir dənə kömək eləyəcəksin, amma bu bir dənə kömək etməyin, o gedib bu sənin kömək etmək vasitə ilə, sənin kömək etməyinlə o gedib zülm eləməyəcək. Qoy buna kömək eləyim, yox. Amma sən buna kömək etməklə belə deyək, onun qüdrətini genişləndirirsən. Ona pul verməklə onun qüdrətini genişləndirəcəksən. İndi bir gün kömək, bir gün o zülm eləməyəcək, amma sən ona pul verməklə qüdrətini genişləndirəcəksən, o sabahsı gedib zülm eləyəcək, o pul vasitəsilə gedib zülm eləyəcək. Yəni, mən indi kömək eləyirəm, o zülm etməyəcək, indi mənası bu deyil ki, kömək eləyə bilərsən. Sonradan bunu işi zülm etmək, indi bir dəfə etmirsə, o deməkdir, orada kömək edə bilərsən. Sən ona bir növ dəstək durursan, onun zülmünü genişləndirirsən, onun qüdrətini genişləndirirsən, təbii ki, zalimi də qüdrətini genişləndirirsə, cəmaata rahatlıqla istədiyi vaxt zülüm edə bilər. Bu da belə, bu da zalim haqqında, zalıma kömək etmək haqqında olan bəhsimiz idi ki, hər halda, indi xüsusi mənada olsun, ümumi mənada olsun, fərq etmir, zalim olan şəxslərə kömək etməyə qətiyyən yol verilməzdir. Növbəti məsələmiz, növbəti bəhsimiz təsvir barəsində olacaq. Təsvir yəni nə? Şəkil çəkmək və müzəssəmə yaratmaq. Ümumiyyətlə, şəkil çəkmək, heykəltaraşlıq, bu işlər İslamda haramdır, yoxsa yox. Bəzən çox vaxt belə düşünürük ki, heykəltaraşlıq, şəkil çəkmək İslamda haram hesab olunur. Əlbəttə ki, mən burada bir kitabdan, Ayətullah Xamneynin kitabından oxuyacam. Başqa müstəhidləri təqlid edənlər də müraciət edə bilərlər öz müstəhidlərinə. Deməli, şəkil çəkmək və heykəltaraşlığa aid olan təsvir bizim dövrümüzdə geniş yayılmış məsələlərdən biri hesab olunur və bu şəkil çəkmək, təsvir, müzəssəmə yaratmaq canlılara və cansızlara aid ola bilir. Bunlar da dörd qisim ola bilir. Bəzən
deməli canlıya aid olsa 2 qism, canlıya cansız aid olsa 2 qism, bu da 4 qism eləyir. Deməli bəzən qabarıq və canlı, canlıya aid olur, qabarıq olur. Yəni gözə çarpacaq olur. 2 qabarıq və cansız olur. Cansız bir şeydir. Ağacın məsələn və qabarıq olur. 3 sadə qabarıq deyil və canlıdır. Məsələn, insan və heyvan şəkli kimi. 4 sadə və cansızdır, yəni ağac və gül şəkli kimi. 4-cü qismin halal olması aydındır. Yəni hansısa 4-cü qism nə? Sadədir, qabarıq bir məsələ deyil bu, gözə çarpacaq bir məsələ deyil. Və cansızdır, məsələn, ağac, gül, bu kimi. Əlbəttə, qabarıq məqsədi nədir, onu daha geniş deyəcəyik. Növbəti məsələdə qeyd eləyəcəyik. Yəni 4-cü qismin haram olması, olmaması aydındır. O halaldır. Təsvir istər qabarıq olsun, istərsə də sadə, başqa haram cəhətlərə səbəb olduqda öz-özlüyündə haram deyil. Deməli başqa haram cəhətlərə səbəb olduqda öz-özlüyündə haram deyil. İnsanı küfür və şirk təhlükəsi ilə bəli. Şirk təhlükəsi ilə üz-üzə qoyan təsvirlər kimi, yaxud da cinsi təhrikə səbəb olan lüt qadın və kişi şəkilləri kimi olarsa haramdır. Deməli, nə dedik? Qeyd etdik ki, təsvir istər qabarıq olsun, istərsə də sadə, başqa haram cəhətlərə səbəb olmadıqda, nə qədər ki bunlar, bu təsvir, istər gözə çarpacaq olsun, gözə çarpacaq olmasın, başqa bir harama səbəb olmuşsa, yəni bu bir növ başqa səni harama müqəddimə salmayacaqsa, bunun özü də haram olmayacaq. Məsələn, insanı küfür və şirk təhlükəsi ilə üz-üzə qoyan məsələlər kimi, təsvirlər kimi, yaxud cinsi təhrikə səbəb olan lüt qadın və kişi şəkilləri kimi qadındır. Məsələn, qadının lüt şəklidir, onu məsələn təsvir edir, bu nəyəcək? Təbii ki, səni harama sürükləyəcək və yaxud da şirklə bir, məsələn, elə bir cəmiyyətdir ki, elə bir insanlardır ki, məsələn, bunlar heykəltaraşlıq və yaxud o təsvir etsən, bunlar başlayacaq ona ibadət eləməyə, şirklə məsələn. Yəni, indi bəzi ölkələrdə kimisə, məsələn, şəkil səkillər və yaxud da heykəltaraşlıq, büt kimi, bu kimi şeylərdə artıq onlar nə edəcək? Bu gəlib harama, şirkə səbəb olur deyə, insanların şirk etməsinə səbəb olur deyə, bəli, bu heykəl taraşlıq bunu, və yaxud da bu təsvir haram olacaq. Heykəl taraşlıq din əleyhinə olan mədəniyyətə yaymadığı halda, hətta insan və heyvanın kamil heykəli olsa belə haram deyil. Yəni, insanın və yaxud da heyvanı kamil olaraq çəkirsən və yaxud da düzəldirsən, əgər din əleyhinə bir şey olmayacaqsa, haram salmayacaq. Sonra qeyd olunur ki, hünər və sənət portretlərini təmir etmək, hətta məsihiyyət kimi başqa dinlərə aid olan şeylərə təmir etmək, Həzrət İsa əleyhissalamın və Həzrət Məryəm salamullah əleyhənin şəklinə aid olsa da icazəlidir. Yəni, onun şəklində çəkə bilərsən, Həzrət İsa'nın şəklində çəkə bilərsən. Yəni, ola bilsin ki, məsələn, məsihiyyətə aid olan bir şəkil çəkirsən. Deyir ki, bu haram salmayacaq. Bu şərtlə ki, haram salmayacaq insanı. Məsələn, mən ola bilsin ki, məsələn, Həzrət İsa'nın şəklini çəkirəm. Həzrət İsa'nın şəklini çəkmək, təbii ki, xristiyan mədəniyyətidir. Xristiyan mədəniyyətini daha çox təsvir edir də və xristiyan mədəniyyətini təsvir etsə də problem yoxdur. Bir şərtlə problem yoxdur bunu bu şəkil çəkmək. Çəkməyən problem yoxdur ki, batilə, azğınlığa və yaxud da hər hansı bir günaha səbəb olması. İnsanları, məsələn, başqa bir dinə, batil dinlərə yönəltməsinə. Əgər batil dinlərə yönəltsə, bəli, onda onu düzəltmək haram hesab olunacaq. Misal üçün, Həzrət İsa'nın çarmıxa çəkilməsi, məsələn, onun bir şəklin təsvir edirlər, məsələn. Onlar billah ki, bu azğınlığa, başqa dinə insanı yönəltməsə. Sonra tatuaj haram deyil, bu şərtlə ki, haram deyil ki, qeyri-İslami mədəniyyətin yayılması olmasın. Onunla dəstəmaz və qusur almaq da səhih hesab olunur. Məsələn, dəri altı ola bilər, məsələn, tatuaj dəri altı ola bilər,
Və bu fərq eləmir də, hansı olursa olsun. Bunlar haram sayılmayacaq. Haram sayılmır və onunla dəstəmal almaq qüsulda səhihdir. Bu şərtdəki dediyimiz kimi qeyri-İslam mədəniyyəti yayılmasın da. Başqa bir batil bir mədəniyyəti, qeyri-İslam mədəniyyəti yayılmasına səbəb olmasın. İslami mühitdən insanlara çıxartmasın. Əlbəttə, indi tatuaj deyiləndə o dəraltı olmasa, üzdə məsələn vurulursa, belə desək, rəng kimi və yaxud krasika kimi bu kimi şey olarsa, o dəstəmaza mani sayılacaq, yəni qat yaratıcı mani sayılacaq. Amma dəraltı olduqda o qüsul və dəstəmaza mani deyil. Və mani nə qədər olmalıdır, onun həddi nədir, onu da biz dəstəmaz mövzusunda, İslam şəriətinin birinci mövzusunda ibadət bölməsində keçmişik. Mücəssəminin heykəl və qabarıq şəkillərin, deməli, məsələn, bir mücəssəmədir. Mücəssəmənin heykəl, tutaq ki, heykəldir və qabarıqdır. Yəni, gözə çarpacaq dərəcədədir. Sadə bir şey deyil. Qabarıq deyəndə, yəni, bu mənada gözə çarpacaq bir şey olur. Məsələn, onun böyük bir şeydir, tutaq ki, misal üçün, heykəldir, böyük bir heykəldir, gözə çarpacaqdır. Və yaxud da ola bilsin, bu mənada olsun ki, insanlar, məsələn, daha çox onun gözü başqa bir şey heykəldir cəltsələrdir. Amma bu elə bir heykəldir ki, insanlar daha çox fikirləri ona yönələr, daha çox gözə çarpır. Bu mənada da ola bilər və yaxud da burada məqsəd, məsələn, gözə çarpacaqdan budur ki, balazı heykəl ola bilər, sadədir, balazı bilir, bakı, iki bir heykəldir, cəldiblər, bu gözə çarpacaq bir şeydir. Bəli. Düşünürəm burada, yəni iki cür də demək olar. Düzdür, burada təkcə gözə çarpacaq deyiləndə onun böyüklüyü falan nəzərdə tutulsa da, amma bu bir tərəfdən də gözə çarpacaq ola bilər də. İnsanlar üçün daha çox bu yayğındır, bu heykəl yayğındır. Bu daha çox gözə çarpır. Bu daha çox belə deyək, bu heykəlin təsviri məşhurdur. Belə də ola bilər. Sonra deməli qeyd olunur ki, mücəssəmənin heykəl və qabarıq şəkillərin müamiləsini isə, təbii ki, bizim indiyənə qədər keçdiyimiz hər bir məsələdə bu məsələlər ona görə keçirik ki, bunların hökmü ona görə öyrənirik ki, müamilə məsələsinə bağlayaq axırda bunları. Bunların müamiləsi, alıq-satqısı, əgər haram ünvana aid olursa, haram ünvana aid olursa, onu sən nəinki düzəltmək, düzəltmək dedik zaten, düzəltmək də harama səbəb olacaqsa, düzəltmək olmaz. Təsvir istər qabarıq olsun, istərsə sadə başqa haram cəhətlərə səbəb olmadığı təqdirdə öz-özünə haram deyil. İndi burada məsələ budur, bəs alqı-satqısı. Alqı-satqısı da budur ki, haram ünvana aid olduğu halda şamil olarsa haramdır, amma haram ünvana şamil olmazsa haram deyil. Məsələn, əxlaqsız səhnələrin heykəli kimi, bir dənə əxlaqsız səhnədir, sən onun heykəlini cəldirsən, təbii ki, bu harama şamil olur. Və bu harama şamil olduqda onun alqı-satqısı da ona tabi olacaq, yəni haram olacaq həm alqı-satqısı, həm də ki, alqı-satqı da burada haram olanda müamilədə caiz olmayacaq, yəni səhih olmayacaq, onun müqabilində verilən pul, alınan mal, o da bir-birlərinin satıcı və alıcının mülkiyyətinə keçməyəcək. Bu da bizim, deməli, təsvir, şəkil çəkmək və müzəssəmə yaratmaq kimi olan mövzuya aid olan məsələ idi. Dərsimiz bura qədər. Növbəti dərsdə artıq biz riba mövzusuna keçəcəyik. Xülasəyə bir giriş eləyək. Riba da bu günləri aktual mövzulardandır. Təəssüflər ki, bəzi insanlar riba, yəni sələm, bizim dillə desək sələm. Məsələn, sələm də isə zor ola bilir, onu qeyd eləyəcəyik. Sələm, məsələn, borc ribası kimi, borc sələmi və yaxud müamilə ribası kimi, onu da deyəcəyik. Yəni, məsələn, xülasə elə bilək, qeyd eləyək, borc verirsən ki, məsələn, deyirsən, 1000 manat ver. Məsələn, 1000 manat verirəm, bir aydan sonra qaytaracaqsan, amma mənə məsələn 1500 qaytaracaqsan, əlavə pul qaytaracaqsan. Və yaxud müamilə ribası bir şeyi, məsələn, onu da deyəcəyik mən, çünki düşünürəm, ora girsəm, gərək elə dərsi keçək. Amma mən istəyirəm ki, birinci biz borc ribasından danışaq, çünki yayğın olan bir dəqiqə budur. Alış-verişdə də riba var, müamilədə də riba var. Ona görə onu keçmək istəmirəm ki, zehnimiz ora çox yönəlməsin. Borc ribası daha çox aktual deyə gələn dəfə artıq birinci borc ribasından danışacaq ki, borc ribası
borc, sələm bir insan pul verib onun müqabilində artıq pul alarsa, bu olar, yoxsa yox. Təbii ki, olmaz o öz yerində, amma ona əlavə olaraq bəzi məsələlər var, onlar da qeyd eləyəcək. Sələm İslam dinində və sələmin mənası nədir? Onu da gənədə bir deyəcəm. Sələm deyəndə əslində şəriətdə başqa cür qəsd olunur. Bizi də məsələn başqa cür qəsd olunur. Sələm əslində İslamdakı məsələn ribadır. Sələf, sələm isə başqa bir şeydir. İndi bizim dilimizdə o cür gəlib biz deyirik. Bunlar fərqlidir. Şəriətdə bizim elə bir ki, biz sələm deyəndə əslində şəriətdəki riba nəzərdə tutulur. Bəs sələm nədir İslamda? O deyəcək. Riba bizim dildə də isə sələm və yaxud da sələmi məsələn haramdır, böyük günahlardan sayılır, qətiyyən yol verilməzdir bu. Həmçinin bu barədə hədislər var. İmam Rıza əleyhissalamın nəqlini olur ki, İmam Rıza bir nəfərə sahabələrdən bir nəfərə qeyd edir ki, deyir ki, Allah sənə kömək olsun, Allah sənə yar olsun. Bunu bil ki, agah ol ki, riba haramdır və böyük günahlardan sayılır. Allah ona cəhənnəm vədəsi verib. Allah ribadan, yəni kimə? Allah ona cəhənnəm vədəsi verib kimə? Yəni riba verənə, yəni bu işlə məşğul olana. Allaha ribadan pənah aparıram. İmam belə deyir. Fənauzu billah minha. Allaha pənah aparıram. Riba bütün peyğəmbərlərin dilində və bütün kitablarda haram buyurulub ki, və huva muharramun alə lisani kulli nəbiyyin və fi kulli kitabin deməli, bütün kitablarda peyğəmbərlərin dilində, yəni dilində məqsəd budur ki, yəni peyğəmbərlərin Adəm peyğəmbərinə tutmuş, nə qədər peyğəmbər gəlir, bütün peyğəmbər kullu deyir, alə bəli kulli nəbiyyin. Bütün peyğəmbərlər onu haram buyurub. Bütün peyğəmbərlər haram buyursa, İslam şəri, yəni bizim peyğəmbərimiz təbii ki, onu haram buyurur. Bu qədər, əziz dostlar. Gələn dərsdə görüşənə dək. Sağ olun, salamat qalın. Velhamdülillahi, Rabbil aləmin.